Sevgidən demişkən, bu sosial şəbəkələrdə sizin bir xanımın fotonuz yayılır və belə də cəmiyyət arasında yaxşı və ya pis qəbul edənlər də var. Bizdə olan məlumatı görə həmin xanım evli deyil. Bu necə oldu sizin münasibətiniz və yaxud da bu sadəcə olaraq şoydumu göstərirdiniz? Yox, nə şoydu, nə umursuydu. Yəni, həqiqətən sevgi var idi. Mən o qızla bir hardasa 12-13 ilindən qabaq tanış olmuşdum. İkimiz də bir Qədim Yurd adlı qəzet vardı. İkimiz də orada əməkdaşlıq eləyirdik. Orada tanış olduq. Heç mən bilmirdim bu evlidir, nədir. Gördüm, belə mehriban qızdır, belə müasir düşüncəli qızdır. Evimizdə işdən sonra bizlə gedir, çörək yeyir, çay içir. Belə çox açıq, saçıq, Avropa düşüncəli bir qızdır. Yaxşı da şeir duyumu var, özü də şeir yazır, özü də vaxt hələ güclü yazmır da. Amma bizim şeirləri zadı belə oxuyurdu, çox belə bədii qirayətlə, zadla gördüm, belə şeir duyumu zadı çoxdu. Nə bilim, mərdliyi zadı da vardı, yəni çoxlu xüsusiyyətləri vardı və məndə bu qıza qarşı sevgi yarandı. Amma bunu demirdim, sonra öyrəndim ki, bu evlidir. Özür, məndən çox, yaşca çox balacadır, amma indi sevgi baxmır da bu evlidir, səndən balacadır, sevgi sərəd yoxdur. Məndə özümü idarə edəyə bilməyəcək dərəcədə bir sevgi yarandı bu xanıma qarşı. Amma bununla bərabər mən açıb ağartmırdım. Çoxlu sayılı ona şey yazırdım, qəzetə çıxırdı şeir, nə biləm, saytlərdə çıxırdı, bu da oxuyurdu, heç bilmirəm, bilirdi ki, ona yazmışam, bilmirdi. Təbii ki, mən onun adını yazmırdım ha. Amma orada sonra bir oğlan yoldaşlarıma dedim ki, bəs mən bu qızı sevirəm, şeirləri də ona yazmışam. Bunlar da qarnı yırtıqdı da, ağzı yırtıqdı, getdilər qıza dedilər ki, bəs bu şeyləfəs bu şeirləri sana yazım. Qız da çox normal qarşıladı ki, belə, ya demirəm Avropa düşüncəli, müasir düşüncəli qızdır, qız da çox belə normal qarşıladı. Mənim sevgim ilə anlayış ilə qarşıladı. Ondan sonra qızın belə bu cür anlayışlı olmağı, mehriban olmağı, ondan sonra məsələn başqa qız olsa söyərdi, mənə təqdir eləyərdi, çıxıb gedərdi. Amma o daha da çox mənə yaxınlaşdı. Mənə dedi ki, şahib bir dənə şeir yazmağa, iki dənə şeir yazmağa. Gördüm mənim ona qarşı olan sevgim, bu belə yaxşı qarşılayır. Görün, o da sevgisiz bir həyat yaşayır. Ya belə-belə biz oradan da dostlaşdıq. Hətta bəzən dostluq sərhədini də keçirdik. Otururduq saatlarda çay içirdik, heç kim olmayan yerdə. Nə bilim, belə bir-birimizə qısılırdı. Mən onun saçını sağlayırdı, o mənim əlimdən tuturdu. Belə, yəni bu səviyyədə də belə, belə unikal bir vəziyyət idi. Yəni belə, sonra yəni mən o sərhədi keçmirdim. Bilirdim, bu xanım evlidir. Üstəlik də o məni sevmirdi. O məni şair kimi sevirdi, dost kimi sevirdi. Mən onu xanım kimi sevirdim. Yəni bir tərəfli sevgi idi. Və bir tərəfli soyucu olduğuma görə mən deyək ki, özümü o yerə qoymurdum. Yəni biz sizin də tərdi. Bu yerə Lord ilə belə deyib. Yaş vaxtında var. Hə, ondan da başqa biz sizin də tərdi. Gəl Lord ilə belə deyim də. Mən bir qadını sevirəm. Onun mal sevgisi yoxdur. Mən onu üzünü öpəndə üzünü yerinə çevirəcək. Nə bilim bir reaksiya göstərməyəcək. Başını sıxarlayanda belə eləyəcək. Qapısı yataqda olanda mən onu sevəcəm, onun fikri ayrı yerdə olacaq. Yəni bu sevgi insana ləzzət verməz. Nə olsun sevirsən? Yəni bir tərəfli sevgi mənim düşüncəmə görə insana ləzzət verməz. Bu arada mən heç vaxt o bariyeri aşmadım, eləmədim. Belə bizim dostumuz davam elədi. Bir gün bu, amma bu yayıldı da. Azərbaycanda bilirsən ki, belə şeylər tez yayılır. Elə birinə, belə tema tez yayılır da. Bir qısa 5-6 aydan sonra bütün ədəbi mühit, bütün mətbuat bildi ki, Yafəs Yeganəni sevir. Bunu biləndən sonra bu Aynur Cəmal qızının bir saytı vardı, Axaraz. Orada bizim bir şair dostumuz deyir, Faiq Balabəyli. Onlarda bir layihə vardı, məşhurların sevgilisi layihəsi vardı. Faiq Balabəyli ki, mal deməmiş, Yeganəni çağırıb ora ki, məşhurları bir-bir çağırıb, sevgililərini, nə bilim, Çingiz Ələoğlu'nun o birisi, bu birisi, nə bilim, Nürəngiz Günüz adı, hamısını çağırıb, Naləm Zəsadıq qızı, nə bilim, o ortaya bana bu taranla, axıraya qıta görüb, adam qalmayıb. Çağırıb Yeganəni ki, və sən də Yafəsi sevgilisən, gəl sən də müsahibə ver. Yeganə xanımda da biraz şöhrət pərəstlik var, yəni onun bir zəif, istənilən insanın bir zəif cəhəti var. Yəni onun da bir şöhrət pərəstlik var. Yəni bu da deyib, gedin verin məşhurlaşımdan, hə? Gedib deyib ki, Yafəs mənə şiir yazıb, kitablıq şiir yazıb, Yafəs mənə sevir, belə heylə də, yəni ta deməyib ki, bir yatağa bir girmişik, belə ki, bunu deyib ki, mən həqiqətən sevir adam, bana 4 kitab yazıb, yenə dostu eləyir, yenə sevməkdə güvən mənə davam eləyir, neyse, belə danışıb da. Bu müsahibə gedəndən sonra bu müsahibə bomba kimi partladı. Sonra Space deyənləri çağırdılar, aynı istəyənləri oradan-buradan, televiziyalardan çağırdılar, ATV-dən zaten. Bu müzakirəyə qoydular, bu Space-dən məsələ müzakirəyə qoydular. Biz orada nə qədər dedik ki, bizimki belə platonik sevgi olub, yəni belə sevmişik, amma da o sərədi keçməmişik, deyirlər, yox, ey, nə dərsiniz, sevgilisiniz. Heç kəs inanmadı.
Bu işe çıramayandan sonra yiyeceğine de zarafatını gayet şey yapıyorlar, inanmış inanmış. Gel özümüzü, yani sevgili yalan eyleyecek, meşhur aşağı. Yani dedi meşhur aşağı. Ben dedim tabii yiyeceğine meşhur aşağı. Gitti sahipte beni bir yabırladın, Akaraz'da meşhur aşağı. Ne isteyeceksin? Dedi ki isterim biraz da meşhur aşağı. O yiyeceğine de paradüs serdi, hem jurnalist diye, hem genç şair edi. İsteyeceği tez meşhur aşağı diye de yine kabağa gider, pul kazanan hem nare bilmem. Ama ondan sonra herkesten meşhur aşağı. Şimdi tanınmış bir paradüs serdi, muhallelerle içtiği, tanınmış jurnalist diye. Yani yiyeceğine hayır oldu. Ama ondan sonra da birimiz iki sene sonra daha bir adım kabağa gitti. Bu Faik Balabeyli'nin bir müstakil az sahiti var, tanıyırsan. Orada gitti, üç seriyalı bir müsahibe verdi. Tamam, yani biz sevgili, ben olmasam, yafes yaşayalım. Mesela biraz üstüne koyduğu zarışık. Ondan sonra vapşı bombaçın patladı. Ondan sonra cemiyet de başladı yine muhakkak. Hakikaten bunlar sevgilidir, erli kadındır. Başladılar beni sövmeye, onu sövmeye, kabul etti. Ne terdi. Yani böyle bir şey oldu böyle. Ama ben orada sefer edeyim. Çünkü ben bir dert bir onun hiç şey kitapsımış tanımış şairem. Yani ben gerek o ikinci o müstakil aza verdiği müsahibiye mani olaydım gerek. Ben mani olmadım düzü. Ama gene itiraf edeyim ki benim de bir balaca şöhret perestliğe marağım oldu diye beni koy tanımakta. Olsun da kardeş tanımıyorlar da. Bu çağırırlar televizyonlar, bu sabahsız aktörleri, meyhanaçıları, muayeneleri. Bu o televizyonların biri demir ya onun hiç kitabı çıkamıyor şair diyor ya festiksiz. Ce burada bir şehir diye, ce bir edebiyattan danıyor. Biz de dedik bize meşhur olsak sonra bunlar bizi çağırır. Meşhur olsak yine çağırmadılar. Ha Çiğeçiler Bey'den başka ben televizyonu çağıran yoktu. Ma değer veren yoktu, ma kıymet veren yoktu. Yani aslında bizim aramızda öyle yani deyək ki bir cinsi əlaqə quracaq qədər sevgi olmuyor. Öyle böyle bir platonik sevgi olur, sonra dostluğa çevrilib. Bak böyle bir yani söhbət bu yerdədir. Əsləqət bu yerdədir. Sonra sizin yazdığınız bir status oldu ki, belə bir şey yazmışsınız ki, mən sadəcə onun məşhurlaşması üçün bu addım atmışam. Yo, addım atıb, məndə ona göz yumdum. Dedim, çünki yeganə çox istəyirəm. Yəni sizin üzərinizdən etap keçib, yəni adam məşhurlaşdı. O dilə məşhurlaşdı, mən də məşhurlaşdım. Bu bax xeyir olmadı. Amma mənim üzərimdən deyəndə mən onu çox istəyirəm. O məndə fədakarlıq da var. Deyirəm ki, bu əgər o dostuma xeyir isə, qoy getsin, nə olacaq? Onsuz da biz desək də deməsək də inanmırlar. Onsuz da bir yavr olmuşuq. Var mı sevgi yenə? Yəni ona qarşı. Yox, o dostluğa çevrilib artıq. Çox güclü. Bir de bir sevgi de təqiq ki itmir, izi qalır. Amma doğrudan biz güclü bir fərqli bir dostluq var. Məsələn biz istənilən vaxt laf ki saat 1-də 2-də çıxıb bulvarda gəzirik. Onun yoldaşı da bilirik. Biz dostluq yani. Belə istənilən vaxt gəlib oturub bir kafenin kupesində çay içirik, çörək yeyirik. Yani o qız ümumiyyətlə Avropa düşüncəli qızdır. Bax belə bir qızdır. Təbii ki mən o evli olmasaydı, mən biraz gənc olsaydım mən o elə bir xanımla evlənərdim. Amma belə dostluğa çevrildi. Mənim sevgililərim olub. Sizin evdəki yoldaşınız necə? Qısqanırmı? Yəni yoldaşım heç valla 8 il qutarıb heç nə qəzet oxuyur, nə mətbuata gedir. Evlər bir qadın. Xəbəri yox. Xəbəri yoxdur. Yox, sonradan eşitdi uzaqdan uzağa. O bildi ki, yəni belə bir şey var. Yoldaşım ümumiyyətlə məni qısqanır. Sən nə görə qısqanır? Çox gündə bir 10 dənə jurnalist qadınla zəng gəlir, gedək falan yerdə işləyəcək, gedək falan yerdə, gedək bir çay içək, gedək falan kəsin telefon nömrəsini verir. Aha, belə gündə bir 10 dənə qadınla zəng gəlir, o təbii ki qısqanır. Biraz da televizorda görür qısqanır, biraz da nə bilim qəzetdə görür şehrim çıxır qısqanır. Həm də gizli bir paxıllığı var bana qarşı ki, mən getdim o qaldı. Mən içi verədim o qaldı. Yəni o 8 sırf tanan bir qadındır. İndi baxır ki, mən bir tanımış şairəm, gedirəm. Televiziyaya baxır, saytlara, ora, buraya, evet, kitabıma, Gürcüyə kitabında redaktor qadındır, nə bilim, televiziyada görür qadınlarla böyük bir oturmuşam, nə bilim, qəzetdə baxır qadınlar mənlə müsahib alır, qısqanır, çox qısqanır mənə, amma o dərəcədə yox. Biz də tabi yaşlı da keçir, yoldaşım 64 yaşı var, mən yaşlıdır. Cavan olsa laf çox qısqanırdı, ta o laf böyle alovlu qısqanan vaxtı deyir, indi nəvələri ilə zadına oynayır başı qarşı.